Valla bu yeməkdir, içməkdir, paltardır, maşındır. Valla ötəri, keçici şeyler, ibtidai ehtiyaclardır. Allah bütün arzusunda olanlara qismət eləsin ki, nəhayət bizim gözümüz doysun və gedək bir görək nə var da aləmdə. Nə qədər olar eyni dərdlərlə yaşadıq, ömür keçdi, öz ünvanıma deyirəm. Yaxşı da bu yemək bir tikə hamıya verilir. İndi az, çox, eyni şeylərdir. Nə qədər də növbənöv olsa, inanın, nə qədər də artsa, yenə də həmin halətdir və bəzən də ondan da ağır olur. Elə bil ki, görməmiş kimi arzulamaq var. Səhər durandan pul fikirləşəsən, axşama qədər səhər durandan, bunların hamısı insana yaraşmayan şeylərdir. Mən bunun bir əxlaqi, mənəvi tövsiyə kimi sizə danışmıram. Yəni, mənim sözüm budur ki, görüləsi gözəl səhnələr var, görüləsi insan üçün Allah gözəl pərdə arxası məqamlar yaradıb, yerlər, mənzərələr.